Əməkdar, artist, Rüya Ayxan, həmkarı Elza Seyidcanın yeni şeirinə münasibət bildirir. Bir az xəbər verir ki, o, müğənninin Adamsız Evlər şeirini oxuduğu ilə bağlı video paylaşıb. Rüya, günün maraqlı başlayır. Elza Seyidcan deyir ki, ərsiz arvadlar ağlayır. Elza, Allah səni saxlasın. Hamımızın əhval ruhiyyəsi sənə görə yaxşı olur. Özün də dəyərli adamsan, deyə söyləyir. Qeyd edək ki, Seyidcanın şeirlərindən aşağıdakı sözlər yer alıb. Evsiz adamlar partlayır. Adamsız evlər çatlayır, ərsiz arvadlar ağrıyır, arvadsız ərlər sızrayır. Qardaşlar bacısız neyləyir, bacısız qardaşlar kef eyləyir.